Erməni Dıhaları kanalı şikayet edir. Zəhmət olmazsa kanala abunə olun və videonu bəyənin ki, kanal bağlanmasın. Kanala dəstək olun. Azərbaycanda dayanma və ya durma qaydalarının pozulması görə gün ərzində təkrar cərimə ləğv edilir. Bu saat az xəbər verir ki, bununla bağlı məsələ Milli Məclisin yaz sessiyasında müzakirəyə çıxarılacaq İnzibati Xətalar Məcəlləsinə dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən məcəlləyə yeni qeyd əlavə edilir. Həmin qeydə əsasən şəxs bu məcəllənin 346-cı maddəsində nəzərdə tutulmuş eyni inzibati xətanın törədilməsinə görə gün ərzində təkrar inzibati məsuliyyətə cəlb oluna bilməz. 346-cı maddə dayanma və durma qaydalarının pozulmasını əks etdirir və buna görə 20 manat məbləğində cərimə nəzərdə tutulur.